İnsanlar nə qədər pəhriz saxlasalar da, qarın bölgələrində yığılıb qalmış piylərdən xilas ola bilmirlər. Bu zaman onlar idman zallarında saatlarla vaxt keçirməli olurlar. Bu da ki, həm çoxlu pul, həm də vaxt sərfi deməkdir. Sizlərə ev şəraitində hazırlanması mümkün olan və qarın bölgəsindəki piyləri əridə bilən içki resepti yazmaq istəyirik. Bu içkini hər gün qəbul eləmək illərlə yığılıb qalmış piylərin əriməsinə və sizin arzuladığınız bədənə nail olmağınıza səbəb olacaqdır. Bu təbii içki qısa zamanda öz effektli nəticəsini göstərəcək. İçkini axşam yatmazdan qabaq qəbul etmək lazımdır. Bu zaman öz işini gün boyu görür. İçki maddələrin mübadiləsini sürətləndirir və hətta gecə zamanlarında belə zəifləyən metabolizmanın sürətlənməsinə səbəb olur. İçkinin tərkibi orqanizmdən qısa bir zamanda toksinləri xaric edə bilən meyvələrdən ibarətdir. İçkinin tərkibi bir xoreç qaşığı zəncəfil, bir xoreç qaşığı aloe şirəsi, cəfəri, keşniş, bir xiyar, bir limon, yarım stəkan su. Sadalanan bütün məhsulları blenderdə üdülür və yatmazdan əvvəl qəbul edilir.